Görün neler yazmışam, yine bir eser yazmışam. Bu halkın taleyinden, derdinden, gileyinden edim sizlere söhbət. Belə olubdu bu dəhşət. 88-ci atdılar qəfil köhnə ədavət ilə, Rusun siyasəti ilə erməni daşnaqları tutdular torpaqları. Xalqı el obasından, yurdundan, yuvasından eylədilər didərgin, hamı əhvalı gərgin. Ayrıldı vətənindən, çölündən, səmənindən. Çoxsu aralı qaldı, ürək yaralı qaldı. Gözlənilməz hal oldu, Qarabağ işğal oldu. Gəldi 90-cı il, soyuq qarlı bir fəsil. Qarbaçovun fitvası, SSR imperiyası, Rus hərbi maşınları, Sovet qoşunları incə halini qırdı, sağalmaz yara vurdu.